Milli Məclisin sədri Sahibə Qafarova COP29 çərçivəsində Bakıda keçirilən parlament görüşündə iştirak etmək məqsədi ilə ölkəmizdə səfərdə olan Tacikistan Respublikası Ali Məclisinin Nümayəndələr Palatasının sədri Mahmadtoyur Zokirzovdanın başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Görüşdə iqlim dəyişikliyi ilə əlaqədar dünyanın üzləşdiyi problemlərin həlli üçün qlobal əməkdaşlığın əhəmiyyəti qeyd edilərək, Azərbaycan və Tacikistan tərəfindən bu istiqamətdə həyata keçirilən tədbirlərlə bağlı fikir mübadiləsi aparılıb. Mahmadtoyur Zokirzov da COP29-un yüksək səviyyəli təşkilinə görə təbriklərini çatdırıb. Söhbət zamanı ölkələrimiz arasında müxtəlif sahələrdə əlaqələrin dinamik inkişaf etdiyi vurğulanıb. Milli Məclisin sədri Sahibə Qafarova, həmçinin ölkəmizdə səfərdə olan Albaniya parlamentinin sədri Elisa Sprapoli ilə görüşüb. Elisa Sprapoli'nin fikrincə, parlament görüşünün keçirilməsi Milli Məclisin iqlim dəyişiklikləri ilə bağlı olan məsələlərin həllinə dəstəyinin ifadəsidir. Söhbət zamanı qeyd edilib ki, iqlim dəyişikliyi zamanımızın ən aktual problemidir və bütün ölkələr bu problemdən əziyyət çəkirlər. Görüş zamanı parlamentlərimizin bir sıra beynəlxalq parlament təşkilatlarında birgə fəaliyyətindən və qarşılıqlı dəstəyindən məmnunluq bildirilib. Milli Məclisin sədri Sahibə Qafarova, ölkəmizdə səfərdə olan Özbəkistan Respublikası Ali Məclisi Senatının sədri Tənzilə Narbayeva ilə görüşüb. Spiker Sahibə Qafarova bildirib ki, iqlim dəyişikliyi ilə əlaqədar dünyanın üzləşdiyi problemlərin həlli üçün qlobal əməkdaşlığın əhəmiyyəti danılmazdır və bu istiqamətdə parlamentlərin mühüm rolu var. Özbəkistan Ali Məclisi Senatının sədri Tənzilə Narbayeva COP29 kimi mötəbər tədbirin yüksək səviyyədə keçirilməsi münasibəti ilə təbriklərini çatdırıb. Görüşdə Özbəkistanla Azərbaycan arasında münasibətlərin inkişafında parlamentin rolu vurğulanıb. Milli Məclisin sədri Sahibə Qafarova, ölkəmizdə səfərdə olan Rusiya Federasiyası Federal Məclisinin Federasiya Şurasının sədrinin birinci müavini Andrey Yaskin ilə görüşüb. Görüşdə ölkələrimiz və qanunverici orqanlarımız arasında əməkdaşlıq məsələləri, həmçinin COP29 çərçivəsində aparılan müzakirələr barədə fikir mübadiləsi aparılıb. Andrey Yaskin öz növbəsində COP29-un uğurlu təşkili münasibəti ilə təbriklərini çatdıraraq, bütün dünyanın Bakıda keçirilən bu qlobal tədbirə böyük maraq göstərdiyini söyləyib. Söhbət zamanı qeyd edilib ki, iqlim dəyişikliyi ilə bağlı məsələlərin həllində parlamentlərində mühüm rolu var. Görüşdə həmçinin ölkələrimiz arasında münasibətlərin yüksək səviyyədə inkişafından məmnunluq ifadə olunub.